Herkese salam değerli izleyiciler. Biz hal-hazırda Köhnə Günəşlidə Afrodita Şahlıq Sarayının düz yanında yeni təmirdən çıxmış və təmirdən sonra yaşayış olmamış bir mənzil təqdim edirik sizlərə. Mənzilimizin ümumi sahəsi 70 kvadrat metr təşkil edir və 3 otağa düzəlmiş bir mənzildir. Sənədimiz müqavilədir. Tezliklə kupça veriləcək. Mənzil ideal təmir edilmişdir. Təmirdə bütün incəliklər düşünülmüşdür. Hal-hazırda biz mənzilin qonaq otağında dayanmışıq. Gördüyünüz kimi, üzr istəyirəm, gördüyünüz kimi qonaq otağından mətbəxə çıxışımız var. Mətbəx mebeli tavana qədər 3 mərtəbəli mətbəx mebelimiz yığılıb ideal formada. Mətbəxin qarşısında eyvanımız var. Geniş bir eyvanımız var. İstilik sistemi kombidir, qazı, suyu, işığı isə daimidir. Gözəl mətbəximiz. Keçid alaq yataq otaqlarına. Bura bizim dəhliz hissəmizdir. Dəhliz mebelimiz də gözəl formada yığılmışdır. Hamam sanitar qovşağı təqdim edəcəm. İndi isə kiçik yataq otağına keçid aldıq. Bu otağın pəncərəsi yoxdur. Və hamam sanitar qovşağımız çox gözəldir. İdeal formada rənglər uyum təşkil edir. Və yataq otağımız. Yataq otağının da qarşısında eyvan var. Yataq otağının sahəsi genişdir. Dəhlizi bu rakursdan çəkim. Dəhlizdə belə bir giriş güzgülü, dekorativ güzgümüz var. Xüsusi gözəllik verir. Dəyərli izləyicilər, məlumatları sizə yenidən təqdim edirəm. Mənzilimiz Afrodita Şahlıq Sarayının düz yanında yerləşir. 12 mərtəbəli binanın ikinci mərtəbəsində 70 kvadrat sahəyə malik 2 otaqdan 3 otağa düzəlmiş bir mənzildir. Mənzil barəsində daha ətraflı məlumat əldə etmək istəsəz 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz və gəlib bu mənzilə yerində baxış keçirə bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.